Bizim ölkədə qızlar mütləq varlı oğlana ərə getmək istəyir ağat üstündə. Yəni birinci növbədə soruşduqları olur ki, nəyi var, nəyi yoxdur. O başqa ölkələrdə, məsəl üçün mən Rusiyada heç vaxt belə şey görməmişəm. Heç Avropada da elə bir şey yoxdur. Yəni orada oxuyan, yaşayan tanışlarımız, dostlarımız var. Orada insanın özünə qiymət verilir. Nəyi var, nəyi yoxdur, yox. Sən bir tutaq ki, sənin hər bir şeyin var, amma insan deyilsən. Nə olsun ki, necə yaşayacaqsan? Anamın 86 yaşı var. Həmişə demişəm, yenə deyirəm, bugün də məni döyür, ağac götürür, vurur məni. Bax, balaca boyu var, deyirəm, ay ana, bəsdir daha qoca kişi. Yəni. Mənim anlamıma görə 50 yaşdan sonra yaşamağa dəymir. O mənə özümə görə, kimsəyə aid eləmirəm, təbii ki. Gördüklərimizi gördük, yəni mən doyğunam həyatdan. Hər şeyi gördük və bunun sonu sondursa, bu nə vaxt gəlirsə, hər gün ona hazır əsalım. İstəyərdim ki, tüm dünyada olduğu kimi uşaq həddi bulağa çatanda ondan əl çəksinlər, yəni sərbəst bıraxsınlar, oxumasına kömək eləyərlər. Qalan şeylər o, özü qazanmalıdır. Hansısa dahilərdən birisi deyib də, uşağa heç vaxt elə-belə işini verməyib, qazandığı şeyləri verməyib. Onun marağı olmayacaq yoxsa həyata, hər şey hazır var da, neynir ki var. Qadın zorakılığı anlayışını mən heç cür qəbul eləmirəm. Əslində o zaman kişilərə olan zorakılıqdan da danışılmalıdır. Əslində kişilər daha çox zorakılığa qalırlar. Amma o dövrün təminəsi qəhrəmanı idi əslində. Bugünkü zamanımızda mən heç vaxt tənqidi yanaşmıram. Nə gəncliyə, nə dövrə. Çünki inkişaf gedir. Biz də bizdən əvvəlkiləri bəyənməmişik. Bizi də bizdən sonrakilər bəyənməyəcək. Onları da ondan sonrakilər. Bu normaldır, təkamüldür. Mən hesab eləmirəm hələ hər şey bitib deyə. Çox güman ki, irəlidə daha başqa işlər olacaq. İnsanlar Spartakı bir kənara qoyacaqlar. Normal bir adla yəqin ki, yadda saxlayacaqlar. İndi də o fikirdəsən. Çünki sən kişi deyilsən. Əlbəttə. Sənin üçün əsl kişi Spartakdır. Nədənsə bu təminə filminin ömrü çox uzun oldu. Bilmirəm indi nə qədər yaşayacaq, nə qədər yaşanmayacaq. Hər halda insan taleyi ilə bağlı, insan həyatı ilə bağlı problemlərin ortaya çıxması, cəmiyyəti fikirləşdirən, cəmiyyətdə olan, amma hər adamın deyə bilməyəcəyi problemlərin ortaya çıxması cəmiyyətdə həmişə maraqla qarşılanır. Zaur. Bilirsən, Fəhminə öldü. Sağlığımla bağlı çox uzun çəkmədi, yəni bir il, bir altı aya bunun əməliyyat olunduq, bitdi, getdi. Televiziyada görünmürsüz deyəndə dəvət olunan normal verilişlərə, normal işlərə mən gedirəm. Tək ki, sadəcə mən şov adamı deyiləm, ona görə şov verilişlərinə çıxmıram. Oynayan aktyorlar da profesional aktyorlara, seriallara dəvət eləmirlər, eləyirlər hətta. Amma maddi tərəfini ödəmədiyi üçün adam getmir. Mən həmişə deyirəm, ya adam yaxşı keyfiyyətli bir iş üçün gedər, ya da para üçün gedər. Ağıllı verilişlər reyting vermir. Ya qardaşım, sən nə vaxt elədin ki, ya ağıllı kinoya baxan, sən nə vaxt elədin ki, hansını birini göstər ki, bu ağıllı kinodur, buna baxan yoxdur. Leylin demişdi ki, incisənət növlərinin içində ən bahalısı, ən qiymətlisi kinodur. Yəni, bu bahalı bir şeydir, amma kinonun gördüyü, görə biləcəyi işi heç kim görə bilməz. Heç bir siyasətçi görə bilməz. Estoniyada səhv eləmirəmsə, bugün də var. Dövləti bu yükdən azad eləmək üçün bir fond yaradılır. Adını nə istəyirsiniz qoyun. Hər satılan içkidən, spirtli içki şüşəsindən 50 qəpik və hər çəkilən paçka qutu siqaretdən 5 qəpik əlavə bu fond üçün vergi toplanır. Bunu da biz hesabladıq dostlarına, nəhədəsə ayda minimum 5-6-7 milyon pul eləyir. Bunu filmlərin çəkilişinə, gənclərin oxumasına, sonra bir profesionallardan ibarət bir komissiya düzəldirsən ki, senarilər gəlsin, ora oxusunlar. Fikirlərini bildirsinlər, yəni maaşlı insanlar bunlara, maaş verərək bunlara etmək olar.
düzeltmiyorlar. Tabii ki onu elemeyecekler. Ben hatta özümü o fondun rehberi kimi görürüm. Ben üç nefer iktisadiyyat buhalteriyanı bilen insan yeterlidir. Onlara da yaxşı maaş vereceğim, özüme de. Ki orada ve her şey de açık olacak. Yani online hara xərclənildi, niyə xərclənildi, niyə götürüldü, teatr festivallarıdır, kino festivallarıdır. Yani təsəvvür edin ayda 5-6 milyon pul yığılacaqsa bundan neler eləmək olmaz yani. Xaricdə, Avstriyada səhv eləmirəmsə 17 teatr var, onların illik büdcəsi 15 milyon evrodur. Bizdə ümumi mədəniyyət sahəsinə səhv eləmirəm əvvəlki büdcədə 6 milyona yaxın idi. Bizdə də 27 teatr var yani. 27-28 teatrımız var. Ona göre böyle şeyler var. Bu yükten azaltmak lazımdır. Devlet yalnız maaşını verebilir teatr işçilerin ama kalan şeylerin hamısını bu fond eleyebilir, götürebilir ve iştek duruma gelebilir. Ve her şey şeffaf, açık, şeyden de azad olmalıdır, vergiden de. Valla bu şey yaranırsa ben memnuniyetle kinostudiyanı bir ile təmir eləyirəm. Bütün her şeyinden təhvil verebilirim.